Şuşaya ilk turist səfərləri martın 18-dən etibarən həftədə bir dəfə həyata keçiriləcək. Dövlət Turizm Agentliyinin məlumatına görə növbəti mərhələdə turların sayının artırılması nəzərdə tutulur. Turlarda iştirak etmək istəyən vətəndaşlar martın 6-sından turizm şirkətlərinə müraciət edə bilərlər. 2 və 3 günlük turlarda turistlərin ilk dəfə olaraq Şuşada gecələmək, o cümlədən tarixi abidələrlə tanışlıq imkanı olacaq.